Salam aleykum. Haradayam? Hökməli qov yolundayam. Bir dənə şah marketə yaxın. Yaxın deyəndə çox yaxın. Şah marketin düz yanında demək olar ki, bir dənə təzə ev çıxıb. Təzə ev çıxmıyor, köhnədən çıxıb. Qiyməti düşüb. Ona görə gəldim təzənə çəkməyə. Qiymətinə görə gözəl variantdır. Yəni belə qaz, işıq, su, mərkəzi kanalizasiya hamısı var. Kurqovoy qoşa daşdı. Yerinə görə dəyər qiyməti də var. Evin öz görkəmi də yaxşıdır. Yəni qabağı balkondur. Normaliyə düzəldib. Qiymətini deyəcəm, qiyməti 3500 manat düşüb, real puldan gəlsin, yenə də düşə bilər. Buradan gəldi, bir dənə burada zalımızdır. Zalın ölçüsü də çox yaxşıdır. Genişdir, kurqov oyunu qoşadaşdır. Buradan gəldi bir dənə burada yataq otağımızdır. Bunun ölçüsü normaldır. Pəncərələrin qabağı boşdur. Yəni kombi xətləri atılıb. Qiymətinə görə valla dəyər evdir. Bir iki gündə bu qiymətə biraz çətin tapılır evlər. Hələ də hüquqla açıb başa çıxarda bilməmişəm. Buradan da gəldi bir dənə burada yataq otağıdır. Canımla yerləşirəm buraya. Açayım qamın qapı. Bir dənə burada var. Aboyları görsünüz də qəşəng aboylar vurub, bağlı aboylar vurub. Qapılar bağlı qapılardır. Yəni pəncərələrin qabağı boşdur. Qiyməti 49 mindir burada da. Yəni o da təmirlidir. Aksesuarlar qoyulub hamısı. Bir dənə bu kuknanı da aça bilsəydim mətbəxdə. Baxardınız, heyf ki aça bilmədim qapısını. Bana qarım mən. Gələndə inşallah özünüz baxarsınız. Sağ olun.